Fövqəladə Hallar Nazirliyinin aidiyyatı qurumları tərəfindən ötən gün 87 yanğına çıxış, bir nəqliyyat qəzası və 2 halda köməksiz vəziyyətdə qalma faktı üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görülmüş tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin olunub. Ümumilikdə 3 nəfər, o cümlədən dənizdə batma təhlükəsi ilə üzləşən 1 nəfər xilas edilib.